çatdırıb. Sədaya baxırsınız, asan xidmət orta məktəblərdə səyyar fəaliyyətə başlayıb. Bundan sonra valideynlər övladlarının şəxsiyyət vəsiqəsini elə məktəblərdəcə ala biləcəklər. Azan xidmət baş şəhəri üzrə bütün məktəblərdə səyyar xidmətlərə başlayıb. Təbii ki, burada məktəblilərə şəxsiyyət vəsiqəsinin verilməsindən söhbət gedir. İlin sonuna dək bir neçə məktəblərdə artıq şagirdlərə şəxsiyyət vəsiqəsi veriləcək və bu layihə gələn ildə davam etdiriləcək. Asan xidmətinin təşkilatçılığı Daxili İşlər Nazirliyinin dəstəyi ilə reallaşdırılan sənədsiz məktəbli qalmasın sosial layihəsi üzrə artıq 3000-dən çox şagird şəxsiyyət vəsiqəsi ilə təmin edilib. Bakıda fəaliyyət göstərən asan xidmət mərkəzləri regional olaraq, yəni rayonlar üzrə məktəblərə səfər edərək yerlərdə məktəblərə, onların belə deyim, təhsil ocaqlarında şəxsiyyət vəsiqələrinin verilməsi xidmətini həyata keçirirlər. Bu gün də biz Binə qəsəbəsində 117 nömrəli məktəbdə şəxsiyyət vəsiqəsini almaq istəyən şagirdlər, valideynlərin sənədlərinin qəbulunu həyata keçiririk. Artıq bir neçə gündən sonra yeni şəxsiyyət vəsiqələri təqdim olunacaq və bu məktəbdə artıq tam hər kəsi şəxsiyyət vəsiqəsi ilə təmin etdikdən sonra növbəti məktəbdə bu aksiya, bu xidmət davam etdiriləcəkdir. Layihə həm valideynlərin, həm də məktəblilərin ürəyincədir. Ayağımıza qədər gəlib, heç hələ getmirik. Məktəbə gəlirik uşaqlar üçün, burada öyrəndik, gəldik. Yaxşı bir şeydir, bizim üçün də rahat oldu ki, məktəbdə gəlməkləri yaxşıdır. Sənədlər təqdim edəcəm, onlar şəxsiyyət vəsiqəsi verəcəyim. Çox rahat. Çox yaxşıdır, çünki uzağa getmək çətin olurdu. Yəni, oxuduğum məktəb olması yaxşıdır. Şəxsiyyət vəsiqəsini əldə etmək üçün isə şagirdin doğum haqqında şəhadətnaməsi, yaşadığı ünvandan arayış, atasının və anasının şəxsiyyət vəsiqələrinin surəti tələb olunur. Layihə ilk olaraq Sumqayıt şəhərindəki məktəblərdə başlanılıb. Artıq 2000-ə yaxın şagird şəxsiyyət vəsiqəsi ilə təmin olunub. Paytaxtda isə bu saata dək 1000-dən çox şagird öz şəxsiyyət vəsiqəsini əldə edib. Vüsal Qaraca, Zar Bayramov, Lider TV. Bakı Dövlət Universitetində Tələbə Həmkarlar İttifaqı Komitəsi tələbələr arasında ilin ən fəal və nüfuzlu olanlarını müəyyənləşdirib. Tədris göstəriciləri nümunəvi nizam-intizam universitetin ictimai həyatında fəallığına görə fərqlənir.